Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyiciləri. Mən Maksim Mahmudov. Həmişə kimsin qarşınızdayım. Bir həftə olar, mən qısa metrajlı videolar çəkib paylaşmıram. O da səhhətimlə bağlı, çox bək xəstəyəm ona görə. Mən bu günləri bir güc tapıb, dedim mən çıxıb bu gedən söz söhbətə nöqtə qoymalıyam. Son vaxtlar, mən özümə söz verdim ki, mən bu show biznesin istəyir birindən ikisindən uzaq faşə, soska, qadın müğənnəri və birindən ikisindən uzaq oğraş, petux, gey kişiləri haqqında danışmayacam da istəmirəm. Amma özümə sıxışdırmadım da, dedim mən bugünkü gün mən kimlərlə mübarizə aparam. Çox üzr istəyirəm, bu qəhbə götürən haqqında niyə danışmalıyam. Amma qulağıma bir iki səs çatdı. Ki, biz çıxıb hansısa bir show biznesin haqqında danışanda, güya blogger qardaşlarımıza, mən blogger də öyrəm, və mənə pul verirlər. Buradan onu deyənin, həmin o soska və yaxud gey show business əhlindən yalandan deyənin ağzına olsun bloggerlərin bir yeri. Bu bir. İndiyənə kimi onu da deyəcəm, bunu sən bıraxmısan Manaf Ağayev. Manaf Ağayevsən, mən nə bilim nəsən, nəyin oğlumun harasısan. Mən o çox üzr istəyirəm bu izləyicilərdən, mən belə danışacağam. Onu sən bıraxmışsan ki, son vaxtlar mən sənin sağdan, soldan nəyi var onu deyirəm. Bıraxmışsan o it pişiyi var, buradan o it pişiydi. Özünə ləqəb qoyub, ha. Ona xəbər çatdırıram ki, mən sənin rəhmətli atoya görə və anova görə hörmət qoyuram. Dilvi bir yerimə qoy. Sənin kimliyi... Mən heç nə demək istəmədim, mənə başa düşdüm, dilimi bir yerimə qoy. Sənin maskovu elə cıraram ki, burada göç gününə düşərsən. İndiyənə kimi show biznesən Manaf Ağaya bəlkə bir qəpik pul xərcləmişsən. İstər bloggerlərə, istər mənə. Bəli, 2-ci Qarabağ savaşında bir müğənni min mahkəmə eləyib, onu da adını deməyəcəm. Mən həmin müğənnini bu 5-ci gün o müğənni efirə çıxıb mənlə danışmasa, o müğənnini də göt gününə qoyacam. Min mahkəmə pulu verib, indiyənə kimi 2-ci Qarabağ döyüşlərində. Onu da adını deməyəcəm, elə canlı da deyəcəm, 3 şəhid ailəsinə və bir qazinin balalarına yardım olub. Mən o qaziləri də çağıracam canlıya. Qazinin və o şəhid ailələrinə. İndi qulağımı aç bir daha. Bu show biznesin qəhbələri. İstəyir arvadları, istəyir oğlanları, istəyir əlləri. Gözü ilə görən, gör göt verən. Biz sizin nə pulunuza qalmışıq? Nə də biz sizin, necə deyirsə, ermənilər mayələşdirir. Ermənilərin filan yeri olsun əgər show biznes bizə pulu verirsə. Oldu. Kiməsə ola bilər verib, mən əminəm ki, mən öz yerimə deyirəm, mən deyə bilərəm Manafın yerinə, Orxanın yerinə, Süleymanın yerinə, Qabilin yerinə, İmaməddinin yerinə. Bunu qoyduq bu yana, 5-ci gün Manaf Ağayev səni və sənin 1000 manat verdiyin dostun efirə çıxacaq qulağında sırqa ilə. O it pişiyi də çıxacaq, söhbət gəlib çatır. Siz efirə çıxmasaz, sizdən elə şeyləri deyəcəm faktdan. Mən heç vaxt belə söhüşlə danışmaram. Mən bir daha bu izləyicilərdən üzr istəyirəm. Hamınızdan üzr istəyirəm. Bax, bu videonu izləyən analardan, bacılardan, gəlinlərdən, cavanlardan, yaşlılardan, axsaqqallardan, hamdan mən söhüşlə danışan olmamışam. Siz qəhbə götürərəm, 5-ci mənlə canlıya çıxmasaz. Mən sizi pis söyəcəm, qabil toya gedəsi olacaq. Bunu qoyduq qırağa. Şəbnəm Tovuzdur. Yadıma gəlir bu
Şəmkirin bu icra başçısı var, mənim Nəyimin başı paşa, mən nə bilim nə paşa. Onun bir dostu var, Famil Binatikən iş adamı. Mən səni yığdım, Şəbnəm xoruzdu. Dedim ki, belə bir söhbət gedir ki, o Famil, olsun iş adamı, rüzət deyişdir, mən də iş adamım, o qədər artistlərə maşın da almışam, şubalar da almışam, brilliantlar da vermişəm, karat brilliantlar. Kef eləmişəm, imkanım olur, canlı vaxtı kef eləmişəm. Famil dedi, bir natikan olur, kef eləyib. Sən qayıtdın ki, mənə Şəbnəm tozdu, səsvi qoyacaq. Qoyacam səsini. Sən qayıtdın, dedin ki, yalandır, mən Famili tanımıram. Bu neyle, mənim o vəfa, mənim nə var? Familin o ikinci ailəsidir, birinci ailəsidir, özü bilər. Mən elə şey qatışan da öyləm. Mən əvvəl səs yazısını qoyuram, bir qulaq asın. Yadva salasın. Və o həcişqova çatdırarsan ki, onun başı içində öl mənə söz çatdırsın. Qoyacam, səsvi əvvəl qulaq asın. Avropadandır, mən canlıya çıxacam, mən istəməzim bir tərəfi danışım, haqqı uzdur, mən vaxtıcam çoxlardan çox danışmışam, vabşiyyə bütün müğənnilərlə Maqsud Mahmudov idi. Mən bu dəfə bir tərəfli şəxsim mənasib, bir tərəfli heç vaxt qatışan adam deyiləm, danışmaq istəmirəm, çünki səhərdən bir 10 dəfə zəng gəlir ki, niyə danışmırsınız, niyə danışmırsınız, mən heç vaxt heç nəyi bir tərəfli danışan adam deyiləm. Ona görə soruşurdum, böyle Şəbnəm xanımda yox. Çox sağ ol, mənim Maqsud müəllim, çox sağ ol. Bax, burada yazırlar, yine şəxsi münasibət adamın öz işidir, mən niyə deyirəm. Qəti yana mən şəxsi münasibət. Bu nəyinə bağlı mənim, nəyinə bağlı? Bu Famil kimdir, Xəlil o, dedi, mənə bir zəng gəldi iki dənə ki, niyə göz yumursan, dedim, bu camadın şəxsi həyatıdır, kimlə necə yaşayır. Kim zəng gəldi? Azərbaycandan da bilmirsiniz ki, bizim adımızı qoyurlar vətən xainə, hamı zəng eləyir. Yox, mən bir dənə sual verəcəkdim. Mən onu mən yenə deyirəm, sizin şəxsi həyatınıza, mən tarixi boyu mənliyi deyirəm. Mən öz şeydən çəkəm. Hərə özü bilər ki, bir dənə sual verəcəkdim. Siz bu Famil Xəlilovu mən də tanıyıram, bu iş adamda binadikən. Allah şükür, mən də Bakıda iş adamı olmuşam. Bakıdan çıxıb gedənmə saatimizi qoyurlar vətən xaini. Bir sual verəcəm, bununla da mən sualı bağlayacağım. Siz bilirdiniz ki, bu adam nə qədər adamları eşleşiksiz qoyub və onun pullarını da bir vəfa qoyub. Mən tanımıram, mənim vəfatı kimdir, onunla biri, mən tanımıram belə. Onların ilimsiyyətim yoxdur mən. Amma adını bilirəm, adını bağlıdır. O vəfa eləyir, daha vəfa eləyir onun hamısına, o da gündəm istəyir, daha gündəm şey eləyir, beləsin. Mən ailəli adamım, Allah şükür, ailəli adamım. Bir də sağlıqsam, mən danışdım. Bəli, deməli, bəli, burada Şəbnəm xorusdur. Mən qatışan da öldüm, öz işim istəyir. Mən nəyimə lazımdır, siz kimlə görüşürsünüz, kimə vermişsiniz, kiminkini almışsınız haravıza. Mənə qətiyyən, amma pis şeydə ölsəm, Şəbnəm xorusdur. Belə də şəkildə həyatda özüm bilərsən. Bəli, Samid Ammahının nöqtəsinə düşüb, o Azərbaycan mahnısı, hər sən də Qalim Vaginin yanında. Özün bilərsən, Tovuzdan gələndə, indi mən çox şeylər deyəcəm. Mənə qayıtdın ki, mən tanımıram o Famil Xəlilovdur, binatikardır, nədir. Yalandır, bunu hamısın o vəfadır, nədir, o eləyir. Heç vəfanı da tanıyan, ata bu da sizə nəhlət. Düdüm mənlik dör. Bunların hamısı, bu da vəfadır da o gündə, bugünkü gün, son günlər. Blogger qardaşları bunun haqqında danışırlar mənim kimdən doğub, kimdən doğmayıb. Bu da bunun öz işidir. Mən eşələrə qatışmıram. Amma mən gördüm son 10 gündə, bəlkə efirə çıxmıram. Həm şəkərimlə bağlı, həm ciyərlərim şişib onunla bağlı. Mənim qulağıma çatandan sonraki səs göm mənə və yaxud blogger qardaşlarına pullar paylanır. Pullar paylandı. Hə, dedim, indi deyəm. Gəlin deyir, Şəbnəm Tozu. Kontakt sənlə, o Günəl pişik nədə ondan gəlib. Mən Günəli xəbərdarlığımı elədim Efrin əvvəlində ki, Allah toh rəhmət eləsin. Atondur, dayına olanlarda, anova da böyük hörmətim var ha. Dirvi götvə sox. Sən, bundan da söhbət bağlandı. Günəlin adından gədiblər. Bir də deyib ki,
Siz ötürürsünüz oradan. Mana Fağayevdir, nədir? Onunla. Nətər olur Şəbnəm Tovuzdu. 2010-cu ildə deyirsən, famili tanımıram. Infintini sənin altıva alıb. Famin qoymamışdı həmin bu bina tikən. Mən ki, famili tanımıram, tanımaq belə istəmirəm. Belə bir iş adamı ki, tanıyıram. Sən də öldün. Nazlanda Gədəbəyindir mi, ya Şəmkirimdir mi? Maşında çalan. Bəlkə Maksud yalan deyil. Yalan deyirəmsə, famili çıxıb desin ki, Maksud mənə şər atırsan. Sən olmuşsan da. Tovuzdan çala-çala sənə 1 milyondan çox pul qoyub famil üstüvə. Bəlkə yalan deyirəm. Mən sakit deyəcəydim. Dedim, mən özümə söz verdim ki, yüzümə bax, ağabbağdır, mənə yaraşmaz, mənim mübarizəm bu şərəfsiz hakimiyyətləndir, bu diktatura rejimiyləndir. Sizlərə çox baş qoşdum bu qəhvə götürən şov biznesin birindən ikisindən uzaq, qadından ikisindən, qadınlarına, kişilərinə çox baş qoşdum, özümə sığışdırmıram. Şəbnəm Tozlu, deyirdin ki, bu qız var, vəfadır. Vəfa da, səhv eləməmsə, vəfa. Mən onu tanımıram, yalandır. Elə bütün məlumatları sən ötürürsən altdan-altdan. Famil iş adamı olub da. Necə Altıva 2010-cu ildə Infinity cipi aldı, qoydu. Şəmkirin ziğandı, nədir rayonunda, toya gələndə Nəçəli Milisadan maşınına vurdun həmin o Infinity-ni avariyyəni, toya da çata bilmədin ha. Yadıva sal 2010-2011-ci ildə. Nətər olur, bəs deyəsən famili tanımıram. Hə? Şəbnəm xorusdu. Nətər olur, ikinci kərəm deyirəm. Familin maşında Nazranda çalırdın Dalsidenyada. İndi durub mənə deyirsən Maksud Pula danışır. Və yaxud da Soska Günel deyir Maksud Pula danışır. Birimiz çıxın ortaya. Bunu da öyrədən o Manaf Ağayevdir. Manaf, 5-ci mənim zəngimə canlı yayında cavab verməsən. Mən arvad uşaq soyandı öyrəm, mən promosiya öyrəm. Çıxıb sənə suallar verəcəm. O Günel Pişiyi də çağıracam canlıya. Şəbnəm Xorusluğunu da çağıracam canlıya. Və mənə adını demək istəmirəm. Efirdoji deyəcək. Azərbaycanda 2-ci Qarabağ sentyabrında mənə ağız açdı bir şəhid ailəsi ki, lazımdır ailəm, mən 1000 manat pul verdi sənin dostun. Mən onu dəfələrlə demişəm bu efirdə. Mən o pulu hansı şəhid videosunda qoyacaq. İstəmirəm deyərlər. Və dəyərində nə qədər alınır və ad çəkilir ki, ad çəkilir. Bunu filan müvənni verib. Amma Maksud paylatdırır bunu. Bir də ki, buradan həmin o qazinin ailəsinə nəxş şəkildə pul verilib. Mən də demişəm sənə dostlar ki, 10 min manatı çatdıracam. Borc demişəm, ha, belə verməsin. Belə o müğənni o pulu bir yerinə soxsun. İndi sizlər Şəbnəm Xorusdular. Səsdə deyirsən ki, famili tanımıram. Alim Paşadır, göt Paşadır, nədir? İcra marah saxlayan. Maralın buynuzu olsun onun götünə. Xalqın pulu ilə dağılan o. Deyirsən ki, famili onun dostu olur. Mənim də 1000 dənə icra başçısı, mənim də 1000 dənə deputat, mənim də 1000 dənə nazir dostum olub. İş adamının yaxşı qardaş da dostu olur. İt də dostu olur, qurt da dostu olur. Soska, buradan efirlərə altdan-altdan məlumatlar ötürürsünüz. Və buradan da qayıdıb deyirsiniz ki, pulla danışırlar, sonra mağızlarını yumurun. Çıxsın o müğənni, o müğənninin ağzına versin bütün blogerlər, düşün ki, bir mağpul verib. İstər mənə, istəyir ona. O müğənnidən də pul alanı, deyirəm, ingənə kimi bir dənə əməkdar artist 1000 manat pul verib, onu da 3 şəhid ailəsinə, 1 qaziyə, 1 də 1 adam verib. Deyib adımı demə, qoy paylansın. Əgər yalan deyiriksə, bütün bu izləyicilərin bir şey olsun. Mənim və mənim blogger dostlarımın ağzına. Yox, sizlər yalan deyirsinizsə. Bütün bu izləyicilərin evindəki balaca balalarının bir yeri olsun sizin ağzınıza. Qəhbələr. Sizə mən baş qoşmuram da, mən dedim, mənlik deyil. Siz soska olmuşsunuz da, siz maşınlarda çala-çala, sanalarda verə-verə, otellərdə verə-verə, dağışlı parkda mı, məndən dəniz qırağında bagajı qaldırıb, başınızı bagaja qoyub, rakım yananlarsınız da, istəyir xalq artistlərimiz, istəyir röyalarımız, Aygünün stolun altında çalanı, istəyir Şəbnəm Xoruzlisi, famininkini elə infintidir,
İlk dəfə 2011-ci də tozdan gələ-gələ çalanın azrandı. Ara sizlər bularsınız da. Ağıllı olun da. Mən dedim, axı, mən daha şov bizdən danışamaq istəmirəm. Özümə sığışdırmıram. Özümə ayıb bilirəm üzümün ağlarını. Siz rajizonlu qəhb olmuşsunuz. Kişi yaxşı xanımlardan uzaq şov bizdən yaxşılarından uzaq. Kişilərimizdə rajizonlu göt olmuşsunuz. Bir-iki dənə yaxşılarımızdan uzaq. Ağıllı olun. Şəbnəm xorusdular. Manaf ağa evlər. İt pişiklər, soska röyalar, o Vasif Talıbovun oğluna 200 məni gətistirən cırıq. Gətistirəydin də. Ağıllı olun. Oldu? Mənim sizlərlə işim yoxdur. Çünki siz oynadı o rəqsanı ilə düz elədi o Meyxana deyən Samirə ilə düz elədi ki, sizi 500 manata yalandan maskada kafedə çağırtdırıb, oxutdurub, sonra aparıb oteldə çaldırırlar sizə. Bununla da söhbət bağlandı. Şəbnəm xorusdu. O hazva deyinən ki, Türkiyədən mənə zənglər olur, Rusiyadan mənə zənglər olur. O da hacıdır, mən də hacıyam. Qurban olun Məkkəyə, yoxsa onu da söylərdim. Bununla da söhbət bağlandı.